Biləsuvar rayonunda ölümlə nəticələnən qəza baş verib. Trendin məlumatına görə, hadisə rayonun Səmədabad kəndində olub. Kənd sakini 1993-cü il təvəllüdlü Məmmədov Fəqan Mirzəbalıoğlu yaşadığı evin həyətində traktor işə salarkən traktor qəfil hərəkətə gəlib və həyətin darvazasını açmaq istəyən anası 1959-cu il təvəllüdlü Məmmədova Umnisə Əliş qızını vurub. Qadın aldığı xəsarətlərdən hadisə yerində ölüb.